bala, sənə nə istəyirsən? Bəsə razılaşma olmalısın. Mən iki dənə dolğun adam razılaşım, o razılaşım, o deşrinin yerdən ağız qoydası var. Ona 10 maddə versən gedəcək. Gəlməsən, sök, mənim tükamım da var, bağlayım. Oranı bağlayım, sök, sök, gəl düyməsini zırt dışarlədi. Eşşey boyda kişi deyə. Elə-belə bincə halini qoymurlar da yaşasın. Yaşasın deyə də olsun sürünürdü. Başı indi sürünməyə də qoymurlar. Sürünməyə də qoymurlar. Bizdən başqa orada işləyənlər də köməkliyirdi. Elə bir işəyə yatırırlar. Dövlətən vergi veririk kranlara görə. Deyil, mən torpağı deyişirəm. Bəs mən qapın arası deyişirəm. Mən qapın arası çıxıb, mən uşaqlarım asan üstünə atlansın. Ki maşinadan gəldi prezident apardına bu dəqiqə. Ki maşinadan, yoldaş qapıdan. Gözlüyün prezident apardına cavab gəl getirsin. Hələ gəlsin də, biz nə edək, biz nə kariyik? Prezident apardına qərar gəlsin. Həni prezidentimiz deyəndən sonra biz nə kariyik deyəcəyik sökülsün də, axı nə ilə razılaşıb çıxıb deyəcək. Heç kimin əlində sənəd yox, gəl, tez ol, tez ol. O nə deməkdir, o nə deməkdir? Başsızlıq, başsızlıq, bu qədər başsızlıq. Biz siyasımızla oynayırlar da. Səhərdən qadın xeyvaqlarını, kitabın uşaqları dilini qısəliyib tökmüşsün ki, nəsə disin aparasınız. Bu vicdanla döyür, Allahla döyür. Allahla döyür, cəmaat hüququnu tələb edir. Cəmaat sizdən artıq şey tələb eləmir. Əlimizi qoyub, bax bu oyunları sən gətirmişsən millətin başına. Sənin də başında kim deyəndə onu da Allah bilir. Bəsdir, cəmaatın hissəri ilə bəsdir oynadı. Gedmişsən, gəlib vəfa yanı var. Demişsən ki, ev veririm, razılaşmıyor. Bəs necə evini sökürsən? Xanım, bir dəqiqə. Yox, sən deyilsə, deyil də razılaşmır da bu insan. Bu insan 50 ildir yaşayır, razılaşmır. Xanım, bir dənə sual verim də sizə. Bir dənə hadisəni öncədən təsvir eləyin də, yəni nə baş verir, problemlər. Təsvirlən, onu təsvir eləməyə. Deməli, nə təhəmdir? Deməli, bu pilot şirkəti, şimdi kooperativi. Gəlib cəmaatla razılaşmadan, cəmaatın razılığını almadan, gəlib burada bir elinlə sökür, lapatqasını daşıyır, bəllilərini də biz sökürük, hasar çəkirik. Niyə? Ay bala, niyə çəkirsən bu hasarı? Bəli, biz bu abadlaşdırma işi aparıq, möhürsüz, qolsuz, köhnə icra hakimiyyəti İbrahim müəllimin möhürü ilə, qolu ilə bir sənəd göstərirlər ki, bura sökülməlidir. Birinci İbrahim müəllimin o vaxt elə belə işlərinin üstündə Azərbaycan Respublikasının prezidenti Canan İlham Əliyev işdən azad elədi. Çünki cəmaatın evlərini satırdı, haqsız işlər görürdü. Bu da haqsız işlərinin biridir. Ondan əlavə, ikincisi, cəmaatın heç bir razılığa gəlməyiblər. Hələ deyirlər, gedin siz kirayədə yaşayın. Gedin, nə notarial qaydada, nə notarial qaydada müqaviləsləri var. Nə kirayə pulu verirlər, kart verirlər buraya. İndeks şirkəti ağıllı başlı, cəmaatla müqavilə bağlayır. Razılıq edir Təbriz küçəsində. Kart da verir onlara, kirayə deyir, 300 manatlıq, 400 manatlıq kirayə yer verir. Sonra deyir, ev ki, verəcəksə həmin yerdə. Onlar deyir ki, burada hündür mərtəbəli bina tikəcək və oradan sizə ev verəcək. Yaxşı, buradan da ki, bu ərazidə metro xətti keçir. Burada hündür binalı mərtəbəli bina tikmək mümkün deyil. Hündür binalı mərtəbə. Metro burada? Bəli, burada ancaq asan xidmətləri kimi bir şey tikəcəklər. Və vətəndaşlar da buna razı deyirlər. Sonra harada verəcəklər vətəndaşlara ev? Deyirlər ki, ay babam, ya razılığa gəl, pulumuzu ver, biz gedək özümüz üçün ev alırlar. Pulumu ver, mən İzlanyada yaşaya bilmirəm. Mən getmək istəyirəm həyət evinə. Mənim həyətdə quşum var, toyuğum var, cücəm var, xəstə anam var. O, otura bilmir İzlanyada evdə. Ver mənim pulumu, gedin mən harada, hansı olsun, cəmatımı susda, şəhər cəmatını künclərə. Biz də gedik o künclən birində oturuq. Polislər də töküblər bura, polislər də deyəlim bizim bura. Bizim polislər nə işimiz? Güyə bizim ki, işimiz sökəndən. Polislər yəni burada, haki. Şikayətçi danışsınlar. Şikayətçi, yəni o da bu evin sakinidir, bu da bu evin sakinidir. Hamı bu evlərin sakinidir, bu da müraciət edir yaxarı. Biz iki il oturaq gözlüyü haradasa kvartirant olaq. Mən niyə gedib kvartirant yaşamalıyım? Mən evimdə yaşayıram da. Mənə deyir ki, evim qəzalıdır. Mən sənə gəl müraciət eləmişəm ki, evim qəzalıdır, gəl mənim qəzalıdır. Mənim evim qəzalıdır. Qəzalıya qalsa, papanın qəzalıdır, cəmanın çanın içində yaşayır. Qəzalıya qalsa, deyir, 5 mərtəbə qəzalıdır, taxta vırıb divara yaşayır qaçqında. Oranı abadlaşdırsın. Buranın hələ bura gəlib, heç gəlib mənim evimin içə baxan olub ki, ya. Mənim evim qəzalıdır, qəzalsızdır. Bir dənə də qəzalıdır. Yox, mənim ev qəzalsız
burada daş qoyulub aşağıda başımıza. Biri qalar da altında. Qəzalı papanində. Cəmat bir gün xuturda. Gedilə əvvətləşdir onları çıxartda ağ günə yazdıqları. 60 ildir tikilib bura. Qəzalı deyil axı, bir qəza. Mənim özümə məndən qabaq xəbər verir ki, evim qəzalıdır. Heç girib yoxlamayıb ki, qəzalı. Fəvqəladə yoxlayıb, haçan gəldi. Gəlməyib, yoxlamayıb. Mənim evim qəzalıdır. Cəb qazanı cənarda yazdı. Pazarın dilindən Putinə zəng etdi fəqalara. Rəy verdi ki, qazanı. Anır. Bu hesablarla oynanır. Mən bir yerim xəstə adamam, niyə mən burada əsəb keçirdim? Səhər açılıb bir küçə deyil. Belə yaşayış olar. Yox, sən pul qazanmaq istəyirsən, hə? Sən burada tikib əldə nəsə eləmək istəyirsən, başa düşürəm. Bəs mənim əlimdə olanı niyə alırsan? Mən də burdan çörək yeyirəm də. Mən də burdan iki uşaq, bir xəstə şəkər uşağı yedizdirirəm. Hələ bizdən başqa burada işləyənlər də çörək yeyir. Hökumətə də dövlət də vergi verir. Tək obyekt deyil ki, burada deyim obyekt deyil, ver mənim kompensasiyamı çıxım gedim. Mən tək obyekt olsa, başqa yerdə evim eşiyim olsa gedərəm. Qoyub cəmat bitki alın uşaqlarını bitki çörək yedizdirir. Tez ona da ayaq basırlar ki, ay kasıb, boğul ey tezsən. Biraz ömrün var, yaşayacaqsansa yaşam onu da. Sizə nə vaxt xəbər veriblər ki? Buyur, heç bizə xəbər verməyiblər. Bizə xəbər vermədən gəlib sökürlər. Bizə xəbər vermədən. Xəbər verilədi ki, şahiyə kimi yayırlar ki. Bizə xəbər vermədən. İki kvartirant gedəcəksiniz, mən nə bilim, nə olacaq? Mən gedmirəm kvartirant. Niyə mən kvartirant gedirəm? Mən niyə kvartirant gedirəm, atam? Mən 60 yaşım var. Niyə ki kvartirant gedirəm? Kvartirant qalmalı ya. Öz evim olu ola, məni güclən çıxar. Mən gedib kvartirant yaşayayım. Bəsdir də cəmatı niyə bu qədər əsəblərini oynadırsınız? Niyə hamısı ürək xəstəsi, bəyək kişini az qalmış, parok keçirmiş adamdır. Skoru gəldi, nə günə qoyursunuz? Niyə Allah götürər bunu? Bəsdürün də, bəsdürün. Belə yaşayış ola, belə yaşayış ola. Qoyun cəmat otursun, yaşasın da. Polisi saxlayır, bizim polisdə nə işimiz var? Biz polisə niyə müqamət eləməliyik? Dəcə biz polisdən imdad istəyirik. İmdad istəyirik ki, bunu son qoy, yıl apar, biz də girəyəm, biz də bit keçəliyimizi rahat yiyək. Biz əl atmışıq, niyə adamları görən kimi 102-yə? Onları yardı, imdada çağırmışıq. Naqlı, naqlı deyil, get, getir, sök. Ya ayaman ki, birinin uşaqlı, birinin oğlu, birinin yoldaşı ağır sözlüsün, götürüb aparasan heç nədən. Ay vicdansız həyat, ay vicdansız həyat. Onsuz basılmışıq, da nə qədər tapdalanmışıq. Yoxa belə şey ola, bitki, iki dənə, bir xəstə arvad, iki, bir şəkər diabet uşaq, iki uşaq dolanır orada. Bəs gəlin mənim evimin qabağına mı çəkisin, nə yisin? Nə yisin? Ürəyin, böyrəkləri xəstə adamdır, gəl fəhli işləsin. İş var, harada işləyəcək? Budur da bitki onun çörək yerisi. Cəmatı nə digərdin sağ olara, öz elindən basın? Sən çörək pulu qazanmaq istəyirsən, də başa düşürəm. Ver onda mənim pulumu, mən də gedim başqa yerdə özümə çörək eləyim. Bir pul yoxdur, ev də yoxdur. Pul yoxdur, bəs nə ilə tikirsən buranı? Hadi filmizlere bakarız. Hem zamanı da mertte ben onu kapatırım. Ben de para sıkıntı yapmayın. Hiç güzel bir şey kalkıyorum. Sağ çıkın. Rəhbər kimsə gəlsin, mənə sənə görsətsin, son söksün. Son buranı qoymayın. Gecə yana, gecə yana. Qardaşım, gecə yana, gecə yana. Fəhləsən qardaş, keç tamam. Keç tamam. Keçin gedin. Başa düşürəm. Eləmədim. Eləmə yolu.
Hərdən bir şey var. Çevik polisini töküb gəlir. Gəlin, niyə gəldin? Bir çevik polisini niyə nədir burada? Niyə nədir çevik polisi? Kiməsə müqavimət göstərdi. Nəyə görə yalandı? Əlinə əlaqdır o. Düzün danışsın, danışsın, cəmaatla razılığa gəl. Hədi gəl düzün çıx ortalığı, mənimlə yanı danışsın. Hədi cəmaatla razılığa gəl. 2013-cü ildə sənə... Burada yaşayanlar benim düşmən balasıdır. Qabağımızdan hasar çəkir. Yaşamış ol, sovet skreyimiz olur. Nə qədər müharibə etmələr var, nə qədər şəhid ailəsi var. Gedir, gedmişik, əlimizə kart verdilər ki, yola düşür. 1500-dən pul veriləcək, artıq verilməyəcək. Yox, gedmişik, bankdan pulumuzu almışıq, çıxıb gəlmişik, yola düşür. Amma bu yola düşmür axı. Hökumət balasında da yox, özəldir. Bu yola düşmür. Özəlsən, gəl özəl kimi hərəkət edək. 2035-ci iləcəm bu ərazidə dövlət proqramı yoxdur. Mən sənə demirəm ki, getmə. Qazanmaq istəyirsən. Mən də burdan qazanıram. Prezident razılaşdırıb layihə eyni üstüdür ilə. O da iş görür dövlət mənzil inşaatı agentliyi. Niyə bu qədər cəmaatın əsəbsini kovruyorsunuz? Niyə bu qədər cəmaatın hisləri ilə oynayırsınız? Niyə bu qədər cəmaatı tökmüsünüz qadınlı kişili küçəyə? Niyə haqsız istəyirsiniz bir kişini tutub aparasınız? Nə üçün? Elə olmaz ki, dağılışıb gedib cəmaatla razılığa gələsiniz. Öz şirkətin adı da bilinmir, bölgü də bilinmir. Gətirirlər iki dənə yalandan kağız göstərirlər. Hansını dindirirsən, deyə mən şirkətin nümayəndəsiyəm. Bir ev, mənim evimin qabağını bağlayırsan, mən neyniyim? Məni hara göndərirsən? Mən burdan alıb çörək yiyirəm. Başa düşün, mənim işləyən adamım yoxdur. Gedin yoxlayın. Hər şey müasirdir ki, hər şeyi yoxlamaq bir dəqiqəlidir. Gedin yoxlayın, bizim iş yerimiz adamın yoxdur. Adamın iş yeridir. Buradır, bizqə, biz buradan alıb yiyirik. Gəlib bunun qabağını bağladım, mən nə yiyim? Hava ilə dolanım. Dövləti də verir. Dövləti də verir. Orada başlayınca oğurluqlar, oğurluqlar. Sonra deyirlər filan kəsdir, şu oğurluq eləyir də. Belə şeylərə görə oğurluq eləyir. Nəyə görə oğurluq eləyir? Çox xahiş edirəm, bunu yayın. Möhtərəm prezidentimiz görsün ki, saat 12-də bu dinc əhaliyə zülüm verirlər burada. Zülüm! Məcburam, deyir ki, evimi qoy, ver mənə, get kvartiram qoy. Niyə, niyə? Cəmaat qorxusundan özünü idarə edib, əsəblərini gücünə boğub arxada dayanıb ki, bir dənə artıq söz danışsan kimi tutub aparsınlar. Cəmaat ona görə deyəlim, hamının dili var danışmağa. Sadəcə cəmaat işini bilir, bura Bakıdır. Hadi oğlan naqla hərəkət edir. Gətirsin, gətirsin. Onun o naqla hərəkəti düz bütün adamın nervisində oynayır. Demişəm, onun o sözünə görə ayağımı dirəyinin altına atacağım. Yığıb bayaqdan cəmaatı döküb küçəyə qoymur, cəmaat otursun evində bitkin normal çörəyini yesin, işinin də alıcı geçsin, gücünün də alıcı geçsin. Həstəm var balnitsada, mən gedə bilmirəm bayaqdan yanına, bunu Allah götürür. Üç dənə çevik saxlayıb, elə bil, mən kimə müqavimət göstərim, siz bizə göstərir, siz müqavimət. Mən onları çağırmışam ki, mənə kömək eləsin. Thank you.
Şirket bağlanır. Ben ikinci gün kuartına niye yaşamalıyım? Öz evimden çıkmalıyım. Ne var sen? Cirmiyi Ay bacım, başım. Başımı. İki taşım var qəzalı oldu da. Zəlzələ vaxtı bilmədi bizə. Heç nə olmadı. Allah haqqdır. Mənə də budur qəzalı. Bir yerlərdə bizə gəlmişdi. Bir yerlərdə bacım biri qaçıb gəlmişdi bizə. Bir bina bir bələ gətirmiş sənə gəldi. Rəhimə girib, amma hamısı bizə gəldi. Sənə burada ev verilir. Verilmiyəcək. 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 Qarantı yoxdur, müqabiliyyət yoxdur. Sənə palatı verir. Sən yan kədə oturursun məhkəmənin qabağında. O məhkəmə sənin, bu məhkəmə mənim. Avropa məhkəməsi ilə obrus. Hər gün yatan televizora açıb baxıram da, hər gün xəbərlərə baxıram. 5 sənə kanalda, 3-də də baxıram. Hamısı şikayətçidir. Tökümlər evini, nə bilim, nə bilim, pul yox. Ki ev yok. Oğlum bunu da öpüyorum. Ağırmış var. Zor da çekilmez. Vallahi bir çöke sen buranın nariyatı. Sanki bilirim. Ben de hemen veririm. Çöke sen nariyatı buranın. Fasıltıyla bir gün zamanlarda. Bak görersin. Ya bu eşittim özüm eşittim. Bir kat verin. Nazır bir kat verin. Nasıl? Nasıl yok? Yok, polislerim var. Yok, alemedin de. Yok, yok, yok. Ben nasıl? Son kurgasıyla ablası zamanı kalmadı.